Şəhərdə kran sürücüsünü iş başında elektrik cərəyanı vuraraq öldürüb. Hadisə Göylər Padaraqışlıq avtomobil yolunun yaxınlığında qeydə alınıb. Xəzər rayon sakini Zaur Balabəyov Iveco markalı oxlu kran avtomobili ilə beton pildə boşaldan zaman avtomobilin həmin ərazinin üzərinə keçən elektrik xəttinin naqilinə toxunub. Bu zaman sürücü Zaur Balabəyov elektrik cərəyanı vuraraq öldürüb. Dərhal prokurorluq əməkdaşları tərəfindən məhkəmə tibbi ekspertizyanın iştirakı ilə hadisə yerinə və məyitə baxış keçirilib. Hazırda iş üzrə təqsirli şəxslərin dairəsini müəyyənləşdirilərək məsuliyyətə cəlb edilməsi istiqamətində. Zəruri istintaq tədbirləri davam etdirilir. Faktla bağlı Şamaxı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 124.1-ci, ehtiyatsızlıqdan adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Rəşad Aydın, Vüqar Ağayev, Baku TV, Şamaxı.